Qəza yoxdur. Bəli. Burada bir-birini vurub yaralama yoxdur ki, axsaqqallıq eləsin. Burada ölüm işi var və o hüquq, o haq mənim atama məxsusdur. Kənanın üzərində haqqı olan mənim atamdır. Mənim atam çıxıb deyə bilər ki, mən bağışlayıram. Sadəcə bizim narahat edir. Kimsə qıraqdan gəlib müdaxilə edə bilməz. O Kənanın qanını bağışlamaq da mənim atamlıqdır, qanını damalamaq da mənim atama aiddir. Ay bala, axsaqqal sənə demirəm bağışla. Axsaqqal gəlib deyə bilməz ki, mənim qanın, axsaqqal onu deyə bilər ki, məsləhət verə bilər ki, qanı qandan yuma, məsləhət verə bilər. Amma deyə bilməz ki, elə bil ki, mən öldürmüşəm. Ay qızım, deyə bilməz. Yəni bu kişi dedi ki, elə bil ki, mən öldürmüşəm. Nənəm demişdi ki, elə bil ki, atan öldürüb bu qandan keç. Yox, sadəcə narahat elə nədir burada? Mən baxıram, narahat elə qovma odur ki, axsaqqal bu məsələyə çox laqeyd yəni. Əli müəllim. Çox soyuqqanlı. Axsaqqal, axsaqqal kimi tanımayıblar ona görə. Hə. Ölünün Elmira xanım, atam çox axsaqqal kimi tanışı, hörmətində. Bir qulaq atın, xahiş edirəm. Hamınız qulaq atın. Xahiş edirəm. Xahiş edirəm. Bir-birinizə münasibət yoxdur. Mən də onu deyirəm ki, bu olmayan halda axsaqqaldan da demək olmaz ki, papalıq elə. Xahiş edirəm, yox, mən də sözümü deyim. Qaynatam, bizə sarın gəlməyib onun içinə. Elə problemlər var ki, o bilgi olmalıdır. O problemlər bizə sarın gəlməyibdir. Bizə demişik ki, bizə sarın gəlməyibdir. İcazə verirsiniz. Buyurun, axsaqqal. Xoşqədəm xanım, heç ara bizdən getməyib o qaynatam. Heç ara, bir idaranı döymüşdür. Məlahat aparıb, Salman aparıb, Əntiqən aparıb, yoldaşınla gəyib ağır cinayətlərin qabağına görübdür. Gəlinə deyib, papa, haradan gəlirsən? Deyib ki, neynirsən, haradan gəlirəm. Sonra deyib, bir bəs səni mən ağır cinayətlərdə görmüşəm, deyib, yaxşı eləmişəm. Mən çıxırım, mən düzdür deyirəm, oğluna soruşqunam, məsələ belə olubdur. Həmişə demişim, uşaq öldürülmüşdür. Ölü yerində, bəri bax. Qulaq, bir dəqiqə qulaq. Mən belə görürəm ki, ən azından... Niyə narahat eləmir? O axsaqqal kişidən nə istəyirik biz? Hayç eləm, səs olmasın. O nəvəsinin ölümünə soyuqqanlı yanaşır. Xeyr, soyuqqanlı yanaşır. Elə sərbəst danışır ki, əslində baba ölümünü, baba nəvəsinin ölümünə həyəcanlanmalıdır. Mən dünə də dedim, Adəm bəy, çox ümumiyyəm. O axsaqqal kimi yanaşır. O fikirləşir ki, bu böyük bir nəsildir. Bu nəsil ortaq hamısı oturub, bu işi araşdırsalar özləri. Bir cinayətdən söhbət gedirək burada. Hansı axsaqqal? Kişi neynəsin yazıq kişi? Yox, ən azından ürəkdən istəməli. Uşaq öldürülür. Burada bir 15 yaşlı uşaq öldürülür. Bu iki nəsil bir-birini dinləyə bilmirlər. Kənan məsələsində... Kənan məsələsində... Məlahət xanım yoxdur. Ayaq saqqal. Sizi gətirdim, indi də Məlahət xanım yoxdur. Məlahət xanım yoxdur. Bu Məlahət xanım hanı? Bunu bilmirəm. Bəlkə qorxusundan gəlmir. Əlaqamız yoxdur. Onu demək istəyirdim ki, Səidə məsələsi ortaya çıxandan sonra onlar ümumiyyətlə yoxa çıxdılar və dünən də qeyd elədim ki, onlara faktla, rəsmi şəkildə dedikləri sözün yalan olduğunu təsdiqlədəcəkdim. Vəkilimiz də qoşulacaq defrə. Sırf o sözlərdən sonra, bu xəbərdən sonra onlar yəni gəlmədilər. Pərvanəni 100% yoxa çıxdılar. Pərvanəni çağırandan sonra yoxa çıxdılar elə. Bir şübhə yaradır insanda ki, yoxa çıxıbdır. Əgər belə deyək, günahın yoxdursa, təqsirin yoxdursa, gəlib otur iştirak elə, ittihamlara cavab ver. Mən inanmıram, indi yoxa çıxıb. Gələcəklər. Gələcəklər. Yox, Məlahət xanım gələcək. Yox, gəlmək yox. Fakt yoxdur ki, bugün burada. Gəlmək hələ bilmək olmaz. Bəlkə gəlmək. Bəs gəlməsə nə olacaq Elinor xanım? Gəlməsə də gəlməyəcək. Onda şübhəni nə edir? Öz üzərinə yönəlir. Mən açıq danışanda, mənim şübhəm Məlahət xanımın üzərində deyil. Mənim fikrimdir. Bayaq görmədiniz, Əfrahim necə sərbəst danışdı. Amma Əfrahim sərbəst danışdaydı da. Əfrahim sərbəst danışdadır. Adəm bəy, siz o verilişdə olmamışsınız, amma mən o verilişdə Əfrahilə də demişdim ki, mənim fikrim sənin üzərindədir. Bu cinayətdə sənin əlin var. Bax, bu sözü mən demişdim. Demişdiniz. Bəli, demişdim. Necə ki, özü onu yolçuya bənzədirdim o danışanda. Şahidlərim də var, mənim dediklərimi də təsdiqləyə bilərlər. Amma... Mən bu günlərim, bu mənim fikrimdir, əstəğfurullah, mənim fikrim Turalın üzərindədir. Bu məni kim nə deyir? Siz nə danışırsınız? Kim mən? Xoşqədəm xanım, mən əstəğfurullah demirəm, Tural bu cinayətin bu edib. Amma Turalın bildiyi çox şeylər var. Mən də deyirəm ki, Pərvanənin bildiyi çox şeylər var. Bəli, mən onu demək istəyirəm ki, dünən Xoşqədəm xanım burada Pərvanəni çağırdı efirə, Pərvanənin gəlməsini xüsusi ilə dedi. Ondan sonra onun görünüşündə də dəyişiklik oldu, o ondan sonra gəlmədi. Yəni, bugün o Pərvanə üçün gəlmişdi. Kimin görünüşündə? Məlahat xanımın üzündə stres, qorxu, hiss olunurdu. Sizcə Pərvanə niyə...
qaça bilər? Mənim şəxsi fikrimcə, yəni bu cinayətin olmasının səbəbi Məlahətin evində Kənan Pərvanə ilə Elçini uyğuna, yəni görünülməsi başqa bir vəziyyətdə olan bir vəziyyətdə gördüyünə görə o çox şeyləri gizlədir. Məlahətin evində o vəziyyəti Kənan görübdü, Pərvanə ilə Elçini. Yəni mən onu hiss edirəm, bilirəm. Bəzi sözlər də var, Pərvanə ilə bağlı sizə hansı zənglər gəlir, nə məlumatlar gəlir, məncə siz məndən qat-qat yaxşı bilirsiniz. Məsələn xanım, bu məsələnin mürəkkəbliyi siz nədə deyib? Bax, burada araşdırma apardığınız mürəkkəb işin ondan ibarət. Hamısı bir-birinə yaxın qohumlardır. Bəli. Ən çətində odur ki, yaxın qohumlar. Səhidədə kim idi? Əm oğlu. Əm onu deyirəm də, ən yaxın qohumlar. Elə yaxınlar. İşin mürəkkəbliyi odur. İşin mürəkkəbliyi odur ki, heç bir insanın ağlına gəlmir. Heç bir insanda şübhə yaratmır. Elə adama zərbə vuran adamın özünküləri olur. Bir sual verim sizə. Neçə idi mənə baxırsan? Bir saniyə. Çoxdur, neçə idi? 12. Bəlkə də 10 il. Bu 12 ildə, gördünüz də 7 il idi Səidə məsələsi araşdırılır. Bəli, bəli. Öz əmisi oğlu, əmisinin qızının başına bu müsibətləri açıbdır. Açıbdır. Kənanın başına müsibət kim açıb? Valla, onu Allah bir az qədər var. Mən nə deyim, mən də ver, bax. Dünən də sırağa gündə sizə dedim. Necə ki, o Allaha əgahdır, Allaha əgahdır. Mən də istəyərəm ki, o Allah haqqı, imam haqqı, o uşaqlara burada acığım tüv, o üç oğlun döysün ki, böyündən o iş açılsın. Böyündən Allah dillandısın, açılsın o iş. İstəyirsən qardaşım olsun, istəyirsən belə oğlumun o birisi olsun. Sizin xəbəriniz var mı ki, Kənan zəng eləyib rayona sizə bir məlumat verəcəm demişdi? Mənə? Yox. Kimə nətər? Qohumlarınızla. Kənan zəng eləyib. Kənan zəng eləyib. Kənan zəng eləyib, amma bilmirəm o. Xəbəriniz yoxdur. Burada yox. Bəs bu nəvənizin başına bu boyda müsibət gəlir. Sizin heç xəbəriniz yoxdur, heç nə. Din nəvəmiz olurdu Meytabadda, mən durmuşam, müşrikdə olurum mən. Xoş gələm xanım, mən bəlli olurum. Yəni, siz buradan bura Məlahət xanımın evində nə baş verir, hamısını bilirsiniz. Buradan bura babu Yasəmənin evində. Məlahət xanım, Məlahət xanımın evində. O bildirdən ikildən o söz gəzdirir, məsələn, ara biz gedik, gəlmişik, onu işitmişik, bilmişik, amma mən... Yasəmən nə söz gəzdirəcəkdi? Yasəmən necə bir gəlindi? Bax mənə bir canım. Yasəmən ya o Malahat. Yox, Yasəmən necə gəlindi? Yasəmən qabaqlarda yaxşı olub. İndi pisdir, hə? Yaxşı qohumlarımız da var. Yaxşı da qohumlarımız var. Allah haqqı. Yox, indi pis oldu Yasəmən. İndi bu... Oğlunun qatilinin ortaya çıxartmaq üçün haqqımda. Çıxıb burada göz yaşı tökdü. Mənim haqqımda. Pis mi oldu? Mənim haqqımda. Mənim o gəlməyibdi ki, bura mənim qaynatam uşağımı öldürübdü. Yox, öldürmək deyil. Mənim haqqımda çox pis danışırıb. Mənə deyir ki, nə sən... Nə pis danışır, ver mikrofonu yazsın. Bu deyim də, deyim də, xoş gəlin xanım. Deyim də, nə? De. Deyir ki, sən qoymursan qanım, 2 il qorunu davasını çəkir məndən. Niyə qoymursan? Niyə, bax, Yasəmən. Yasəmən, dur, xeyr, sən demə. Xahiş edirəm, durun, keçin o tərəfə. Niyə qoymuram, bax, görək, niyə qoymuram? Siz mani olursunuz. Xoş gəlin xanım, həmişə cinayətin adı çəkiləndə qaynatan deyir, cinayət yoxdur, uşaq özü yıxılıb. Uşaq özü yıxılıb, pastayan o sözü deyibdir. Pastayan o söz deyibdir. Həmişə deyib. Deyəmişə cinayət var, deyə cinayət yoxdur. Ay oğul qana düşmə, ay oğul qanı qanına yüməzdələr, qanı suyudan yüyərlər. Hardan bilirsin uşaq cinayət özü yıxılıb, yoxdur? Uşaq özü yıxılıb, hardan uşaq özü yıxılıb. Hardan bilirsin cinayət yoxdur? Deyir, ekspertin rəyi var, deyir, yalan danışırsınız. Ekspertin rəyi səhvdir mi? Mən bilirəm, cinayət var. Dünən də dedim. Dünən də sizə dedim. Kənan içildi, ölübdü o kişi indiyənə kimi, demir cinayət var. Qulaq as, heç çığırma. Dür, o gün də dedim, burada bəri bax, bu uşaq o Allah eləməmiş kimi, Şifsədə özümüz hamımız, atası da, anası da bu uşaq. Hamımız elə hiss elədik ki, özün atın. Sonra üstü açıldı ki, yox belə deyil, belədir. Atacan, üstü açıldı da, açıldı. Baba kimi bu ailənin qarşısına düşüb, nəvən üçün neynədin, hansı qapıya getdin? Hər yerə də getdik, sonra gördüm. Ayrı şeylər oldu. Ayşen, dur xahiş edirəm keç o tərəfə. Durun. Bunlar bir-birini dinləyə bilmirsə, o yazıq kişi nə edəcək? Zülümlə, o yoldaşımla, zülümlə uşaq saxlamışıq. O zəhləri gəlib, mən də təndirlərdə süpürgəçi yeləmişəm, xadimətçi yeləyib, bala saxlamışam. Böyükü günü uşağım öldürülürsə, mən çıxmalıyam hər yerə. Mən sizin üstünüzdə də getmirəm, oğul itirmişsiniz. Amma dünənlərim, bu aqsaqqal kişi bu evrə gələndə ki, siz orada dediniz ki, mən səni evimdə saxlamışam. O başqa məsələ, o məişət məsələsidir. Yox, yox, demək bunlar... O işin, belə deyək, qulaq asmış Zədən bəy. Məişət məsələsidir. Niyə? Çünki bunların evində baba gəlin münasibəti.
Onu demək istəyirdim ki, mən onlara baba, yaxşı gəlməmişəm. Elmira xanım, mən onlara yaxşı gəlməmişəm. Mən 7 il qaynatamın ayağını yumuşam. 7 il qaynatamın. Siz deyirsiniz ki, siz deyirsiniz ki, babadır. Baba nəvəsinin axtarılmasını istəyir. Uşaqdan amma mən deyirəm ki, gəlin də axı gəlin də heç gəlin bir danışaq dostlar. İndi mənə söz versən xoşlarım xanım. Gəl. Bir sən verirsən mən eləmirəm. Örünün sümüyü mənimdir, əti onlarındır. Ana tərəfindir, sümüyü mənimdir. Aha. Ölü bizimdir. Xoş qədəm xanım. Bir dəqiqə mənə dəqiq qulaq asıram. Qulaq asıram. Dinsələr kəsəcəm sözümü. Aha, buyurun. Yığışıb bir otaqda söhbət edirik. Dərdimizdən danışırıq. Aha. Dərdimizdən danışırıq. Aha. Bunlar qardaşdır, bacılı yığışıb gedib Osmanlı karavat var. Orada düzüncə biz qalırıq. Biz oğlan yerləri, erkənin atası mən. Qalıram burada təkcəcə. Bunlar yığışır qardaşdır, bacılı, gedir orada xosunlaşırlar. Bu ölü bizimdir. Danışırsan sən qəbir danışaq. Adam tutdurursan sən qəbir tutduraq. Sən niyə gedir orada təkcəcə xosunlaşırsan, qardaş bacı? Mən də ona görə əğimi geri qoydum. Adam gəlir düz. Və Məlahət xanımın yanında oldunuz. Heç olmuşam. Məlahət mənim laf yerə... Mikrofon. Nə olsun olmuşam? Olmuşam, laf dirəyim olur. Mən də onun belə... İndi də Məlahət xanımın yanındasınız mı? Yox, indi nətər yandayım? Yanda o Metova tərəfdə mən də burada. Yox, deyirəm, yəni yenə ürəyim bir yerdədir mi? Yox, bu müəqsəl üçün bir əlaqə məktəsim, mən özləri də bilir. Heç bir səmtinə də gitməmişəm. Aqsaqal. Hə? Hə, niyə bax bizim danışırdılar ya onlar? Ona görə də mən əlaqə ona görə biz danışırdıq ki, xoşqanım xanım. Niyə xoşqanım? Bilirdik ki, bu işi Məlahət eləyib. Əli bəy, gəl, gəl, xoşqanım xanım. Hər bir şübhəli Məlahətin üzərinə gedirdi onun üçün. Özləri bilir, bər bax, bunu oraya buraya sürməsinlər. Özləri artsın, danışsın. Özləri yaxşı bilir. Niyə gedib gizlincə danışırdınız? Bir şey demək istəyirəm. İndi gizlin danışıbdı, burada nə var ki? Bəlkə istəməyib kimsə. Ölüdən danışırıq, xoşqanım xanım. Ölüdən danışa bilərsiniz, amma aqsaqqal, siz də bilirsiniz. Elə sirlər var ki, elə sözlər var ki, ən yaxın adamının yanında belə demək olmaz. Mən bilmirəm, özləri bilir. Xoşqanım xanım. Özləri bilir. Ağır cinayətlərdə gələndə müstəntiq şəxsən otaqda mənə və qardaşıma. Nəyi bilir? Gedik gizlincə danışdıqlarına mən də... Cinayətkarımı bilir onu? Bəli. Cinayətkarı bu ailə bilir. Evet. Aman Allah. Xoşqədəm xanım bir şey qeyd eləmək istəyirəm. Bəli, bilirik də. Bilirik ki, Məlahət başladı. Pərvanə buradadır. Bilirik ki, Məlahət, Nizami, Pərvanə evlidir. Yaxşı bilirik. Pərvanənin bu işləri var. Gizlincənə xosunlaşıb danışırlar. Gizlincənə danışır. Biz atamızın yanında deyəndə ki, Məlahət elib bu işi. Elətdiribdir. Xəbəri var bu işdən. Atam gil bizim üstümüzə qışqırırdı ki, siz onların adını çəkməyin. Bax, belə olubdu. Ondan sonra biz başlamışıq. Təhcənə danışma. Mənim oğlu Allah yar var. Allah yar bir həftə keçməmiş qayıdı, öz qardaşı oğludur. Atama deyib ki, Məlahətdən şübhələnirəm, Məlahət bu işin içində var. Atam, əmm oğlu Allah yara nə deyibdi, özü bilir. Allah yar iki gün gəldi burada da oturdu. Allah yara nə demişsin? Ha, nə demişsən? Böyündə deyirəm, Məlahətin o işləri yoxdur. Hardan bildin? Hardan xəbərin oldu? O axtarış, əgər kimə çatar çatar, mən heç kimdə müdafiə eləmirəm. Mən də müdafiə edirəm. Hardan bildin ay ata? Cinayət işində heç kim müdafiə. Sən başına dönüm. Qurban olum. Hacı yerində olmamsan. Görməmsən, bilmirsən. Hər bir insanın ürəyinə girib oxuya bilirsənsə, bu gün mənim ürəyimi oxu görüm mən hansı əqidənin yəsi olacağam sabahlarım. Mən bilmirəm. Yaxşı, atam bilmir. Bə sən hardan bilirsən ay Elşən? Mən istizlərin üstünə düşmüşəm. Kamera görüntüləri götürəcəm. Mənim xalam Meydolola. Meydi tərgilib gedib müstəntiqə gördüyü formada təfərrüat veribdi. İzahat verir ki, uşaq bu formada yıxılıbdı. Həmən müstəntiqdən də xahiş edirəm. Çağırılsın bura görə. Bacın Həcər də dedi, nə? Bu işi ehtiyatsız. Meyti məlum qalıb burada. Həcər çəkimi kim yazdı? Yavaş yıxılarsan, axı qazı ağırlanın. Müstəntiq görmüyüb bunu. Beş parmaqla buradan vurublar. Xoşqədəm xanım, düz olan şeylərdir. Ekspertin rəyindən danışırıq biz. Sən bu işdə protivsən, bu işin açılmasına görə. Ona görə Məlahətin üstündən gəlsən, cinayət açılmasın, onun üçün. Pərvanə edərsən, Məlahəti müdafiə edirsən, onun üçün.